Birinci çox maraq oyatdı bu otaq məndə, bu sərgi məndə. Qapı açıldıqda elə bildim burada yanğın baş verib. Amma sonra sizin mənə danışdığınız bu tarixçə haqqında, hardan bu ideya yarandığını öyrəndikdən sonra çox maraqlı, çox kreativ gəldi bu sərgi mənə. Əsas da mənim marağımı cəlb edən bu kiçik paslanmış dəmir parçalarından yığılmış şəbəkədir. Bütün gənclərimizi dəvət edirəm, gəlsinlər sərgi ilə tanış olsunlar, gəlsinlər Yarat mərkəzində. Я не знаю, что ей сказать. Последний раз скажу. Как это было? Поштем. Если что, можно будет? Я рад Муасир Инджасенет Мәркәзіне дәвет едірем. Гәлін бірге бұ сәргілері бақақ, өз білімізі вә өз дүния көршімізі артырақ.